statistik rəqəmlərə biz baxsaq, ümumiyyətlə biz Dubaydan da yaxşı yaşayırıq, əgər o inansaq o statistik rəqəmlərinə. Amma baxın, misal üçün ailədə bir cavan ailə olsa, bir ən azından bir 3 tərkibdə birdən valideynlər, 2 valideyn, 1 uşaq, belə deyək də. O valideynlərin biri işləyir, o da çətinliklə bir iş tapıb işləyir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamil Emindir. Bugünkü qonağım isə Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyevdir. Fuad bəy, xoş gördük sizi. Fuad bəy, bilirsiniz ki, bu günlərdə əhalinin sosial durumunun ağır olmasına baxmayaraq, Tarif Şurası yenidən qazın elektrik enerjisinin qiymətinin qaldırılmasıyla bağlı qərar verdi. Bu qərarı eşidəndə bu bahalaşmaya münasibətiniz necə oldu? Maraqlıdır. Açığı mən bahalaşmanı gözləyirdim və bundan qabaq benzinin də bahalaşması oldu. Yəni premium markalı benzinlər. Və haradasa ilin axırına mən belə proqnoz verirəm ki, 92 markalı benzinlə bağlaşacaq. Və yeni ildən başlayaraq yeni qiymətlərin bağlaşma olacaq. Bu həm enerji resurslarının və digərlərin. Bilirsiniz, indi hökumət çalışır bu bağlaşmanın belə izah edirlər ki, bəzilər deyirlər ki, 2 qəpik cəmi qalxıb, nə puldur ki o. Digərləri deyirlər ki, maaşları güyə qaldırmaq üçün bizə deyirlər işçilərin maaşlarına, yəni çox da əhaliyyə təsir etmir bu 2 qəpik, amma işçilərə biz deməli maaşlarını qaldıracaq və məsəl üçün qazın keyfiyyətini daha da yaxşılaşdıracağı, işığın və s. suyun. Bilirsiniz, ola bilər ki, bu 2 qəpik bu deyilən bu məmurlara çox da təsir etmir. Amma məlum məsələdir ki, bugün əsas işsizliyi var, problemləri var. Sosial təminatlı ailələr çox az bir miqdarda təqaüd alırlar. Təqaüdçülərin pulları var. Bilirsiniz, dünyada mən başa düşürəm ki, dünyada da qazın qiyməti qalxır, enerjinin qiyməti qalxır, elektrik enerjisinin, suyun qiyməti qalxır. Amma orada bu bahalaşma o qədər təsir etmir vətəndaşa, yəni ki, o yaşadığı ölkələrdə. Bizdə əsas problemlər, deməli, bundan qabaq da qeyd etdim, işsizliyidir. Və yaxud da ki... Ancaq özür istəyirəm, Fuad bəy, hökumət işsizliyi çox cüzi olduğunu qeyd edir. Səhv etmirəmsə, 6,4% olduğunu bildirir. Yox, yəni ki, baxın da, yəni ki, o... Yenidir, amma statistik rəqəmlərə biz baxsaq, ümumiyyətlə biz Dubaydan da yaxşı yaşayırıq, əgər o inansaq o statistik rəqəmlərdə. Amma baxın, misal üçün ailədə bir cavan ailə olsa, ən azından bir 3 tərkibdə birdən 2 valideyn, 1 uşaq, belə deyək də. O valideynlərin biri işləyir, o da çətinliklə bir iş tapıb işləyir. Onun da bir ailəyə gətirdiyi, qazandığı pul 250-300 manatdır. O da tapsa, yəni ki, həmin işləsə, daimi iş görsə. Baxın, biz bugün qul bazarları, xalda dostun yanında qul bazarı deyilən bir, həmişə utanıram o sözü onlara deməyə, qul bazarı deməyə. Və yaxud da ki, digər Məştəhanın özündə... Çox da, Bakının bir çox yerində qul bazarı var, özür istəyir. Bəli, baxın, yəni ki, bunlar gündəli 10 manat qazanmaq üçün orada səhərdə aşılmaq üçün durulur və hələ Hələ bilinmir ki, o iş tapacaq və yaxud tapmayacaq. Bizdə deyirlər ki, misal üçün, təhsil pulsuzdur. Bilir, yəni qanunda var ki, təhsil pulsuzdur. Amma yaxşı təhsil almaq üçün, yenə də gedirsən, repetitorsun və həmin məktəbdə, belə deyək, hansı ki, bizim uşaqlarımıza təhsil verməlidirlər, həmin bu müəllimlərə belə repetitor tutursan, və onlar artıq pulla. Onlara nə qədər pul lazımdır? Bəli, nə qədər pul lazımdır. Bu, səhiyyə bizdə deyirlər ki, pulsuzdur. Bəli, səhiyyə pulsuzdur. Amma səhiyyə, Allah göstərmək, həstəlik tutanda sağalmaq üçün, ölməmək üçün yenə də pul verməlisən ki, sənə bu həmin səhiyyə işçiləri sənə normal bir müalicə yazıb müalicə etsinlər. Bu da bir puldur. Yəni ki, belə deyək də, əlavə bir pul. Pulları haradan tapsın bu cəmaat?
Və bilirsiniz, mən bundan qabaq da elə səhv etməmişsə sizin kanalınızı da bildirmişdim ki, baxın, məmurları həbs edirlər. Məmurların məhkəmələri gedir. Onların əmlakının deməli siyahını verirlər mətbuatda və yaxud da ki, artıq bəli, kifayət qədər əmlaklar var bəli. 10 milyondan söhbət gedir. 30 hətta milyon. Hətta milyardlarla olan da var. 100 milyon. Min yox, milyondan söhbət gedir. Hələ bunu araşdırıb tapıblar bunlar, misal üçün. Ya hardasa mən bilirəm ki, qeyri-rəsmi də onların bəlkə də hardasa əmlakları var, xarici əmlakları var. Milyonlarla, 100 milyonlarla. Və bunlar hamısı bu bizim vətəndaşların pullarıdır. Və mənim bir neçə il bundan qabaq deməli söhbət olub. Deməli bir yaxın bir dostumuz işıq idarəsində işləyir. Hələ o vaxtı bu ödəmə yox idi da belə onlayn ödəmə, misal üçün şey ödəmə ilə kartla. Deməli nəqd pulla gedirdilər, əhalidən pul yığırdılar. Mən sonra bir dəfə soruşdum ki, bu pulları siz yazırsınız, pullar sonra hara gedir? Deyir ki, cüblərə gedir. Hamısı cüblərə gedir bu. Rəisin cibinə, rəis yığır bu pulları və ötürür yuxarı və dər gedir. Və bunlar hamısı bu milyonlar ki yığılıb, bu məmurlardakı yığılıb, bunlar hamısı qeyri və belə rəsmi pullardır. Bəli, bizə qəbzi verib evdə biz saxlayırıq ki, bəli, biz ödəmişik. Amma nəticə olaraq büdcədən kənar pullar gedir, yığılır. Və sabada maaşları qaldırmaq üçün, sabada misal üçün təqaüdləri qaldırmaq üçün, az təminatlı ailələrin bir yardım, yeni bir yardım, yəni ki, qaldırmaq üçün, yardımlar etmək üçün pul tapılmır büdcədə. Pul tapılmır, çünki bütün büdcənin demək olar ki, yarısından çoxu bu məmurların evlərində, mülklərində, banklarda, xaricdə, atellər alırlar, fabrika alırlar xaricdə. O orada iş açılır. Oğurladıqları pullar Azərbaycana da sərmayə yatırmırlar. Heç onu da eləmirlər. Bəli. Və yenə də onu qaydırıram ki, bu qiymətlərin yenidən bu qaldırıblar. Yəni ki, birinci növbədə əhaliyə təsir edir. Ondan qabaqda il boyu ərzində, elə ay boyu ərzində, məsələn, bax indi elə fərz eləyək ki, indi oktyabr ayının əvvəlidir. Oktyabrın ayın əvvəlində bir satılan ərzağın bir qiyməti ayın sonunda tamam başqa cür satılır. Belə dünən statistik rəqəmləri verib, güya ki, bahalaşma falan mallarda olub, amma ucuzlaşma da var. Hansı ucuzlaşmadan siz bunlar danışılır, mən başa düşməyəm. Hər gün biz gedirik dükana, marketlərə, orada ucuzlaşma qiyməti hələ görməmişəm. Elədir, hər bir məhsulda bahalaşma var. Və marketlərdə nə edir? Marketlər götürür, deməli, ayın əvvəlində baha satılan qiyməti artıq 2-3 dəfə baxalaşdırır, satır. Ayın əvvəlində güya indirim kampaniyası aparır. Onun bir... O da olan bir bizdiklərdir. Bəli, mən də diqqət etmişəm ona. 30% aşağı salmır. Yəni ki, həmin qiymətə satır. Yəni ki, yeni qiymətdə güya belə xət çəkir. Bu güya satılır, bu qiymətdə. İndi başqa qiymətə indirimlə satılır. Bunlar, yəni ki, bilirsiniz, yəni ki, bu... İndi o statistikaya yenidirəm ki, bu onlara... İnansaq biz Dubayda yaşayırıq. Bir statistika onların deməli hesabatda baxsaq, hərəmizin yəqin ki bir nə bilim banklarda hər bir adi bir vətəndaşın banklarda bir 10 min dollar var, yəni ki 20 min dollar var, hələ milyon danışmıram. Yəni belədir, yəni ki bu yalan damısı. Və yalan, həmin bu yalan, bu neçə il bundan qabaq elə dövlət başçısına gətirib verirdilər bu hesabatları. Sonra aydın oldu ki, bundan qabaqki o dövlət komissiyası, o statistikanın rəhbəri, aydın oldu ki, bu hamısı yalan rəqəmlər verir. Bütün bu yalanlar, yenidirəm də, nə üçün deyilir? Biz, misal üçün, yaxşıdır ki, yenidirəm, bu son dövrdə internet kanallar daha da çoxalıb. Bəli. Yəni ki, bu internet kanalında heç olmasa biz bunu deyirik. İmkan yaradırsınız bizim üçün və müəyyən strukturlar bunu baxıb nəticə çıxardırlar yəqin ki. Nəticə çıxarmaq nə demək istəyirəm? Yəni gedib əslində nəticə çıxarsalar belə olmazdı. Yox, nə demək istəyirəm? Yəni ki, o sözsüz ki, nəticə çıxarılır nə mənada? Gedib dövlət basına çatdırırlar. Elə dövlət bası yəqin ki, özü də oturub hansısa bir kanallara baxır yəqin ki. Biz bunu deməliyik. Ona çox şey belə deyək də indi. Əgər iş adamları elə misal kimi elə deyim də sizin kanalda mən baxdım, deməli, Akkordun keşfi sahibi
Gedib indi xaricə gedib, xaricdə yaşayır. Oturub deyir ki, mən il ərzində nə bilim 600 milyon belə deyə qazancım olubsa da, onu elə kvartalda bir dəfə gəlib məndən biri 100 götürdü, 1 milyon götürdü, biri 200 milyon götürdü. Dövlət başçısının adına götürdülər. Ufak da bunlar hamısı. Mən özüm keçmiş iş adamı olmuşam. Yəni ki, vaxtı elə bu 95-ci ildə Azərbaycan qayıtmışam. Və özümün bir 3-4 belə deyək də mini çex, mini zavod deyirəm bir belə işim olub. İş gedirdi. Bir məmurun deməli qohumu və ya o məmur özü qırağda bir çex açırdı və artıq bütün o dövlət mən dövlət idarəsində işləyirdim o vaxtı. Deməli həmin dedi ki, mənim o işi mənə ver. Məsəl üçün kraska işi, məsəl üçün belə deyə asfalt işi və s. də belə o məndə olan və yaxud da kərpiç biz istehsal edirdik. Kərpiç çıxarırdılar və tikintiyə biz satırdıq məsəl üçün 30 qəpiyə, məsəl üçün belə deyə. Bunlar açırdılar. Güya tenderdə bunlar iştirak edib 25 qəpiyə təklif edirdilər bizdən ucuz. Amma tenderdən sonra deməli udublar. Artıq iş bunlara verilib. Tenderdən sonra bir ikinci bir akt təqdim edirdilər ki, artıq qiymətlər qalxıb bunu 40 qəpiyə biz satırıq sizə. Artıq tenderdən pulu götürdülər və ikinci əlavə aktla bir 10 milyon da götürdülər pulları. Və bunlar hamısı korrupsiya. Korrupsiya və rüşvət gedirdi və həmin tender almaq üçün mən o deyəndirəm qohumlar, tanışlar, heç orada fərq etmirdi. Yəni ki, o pul yəni ki, atqat deyilən pul, yəni ki, o hansı qayıdırdı məmura, yəni ki, onlar hamısı var idi. Özdəki, belə deyək, 30-40 faiz yox, 50 faizdən söhbət gedirdi. Biz onu verə bilmirdik, çünki biz normal qiymət göstəririk və onun özümüz üçün qazancı, tak bir 5 faiz, 10 faiz qoyurdu ki, heç olmasa iş olsun. Yəni ki, bu işi, yəni ki, misal üçün, bir 10 nəfər, 30 nəfər işçilər qazansın, yəni ki, maaş alsın və s. Amma bunlar üçün fərq eləmirdi. Onlar işçilər bir fikirləşirdi heç vaxt. Və bu yenidir, bu həmin bu deməli qiymətin qalxması həm də oradan gedir. Bücrədə pul yoxdur. Mən özü istəyirəm, deyim ki, bu Azərqaz İstehsalat Birliyinin baş direktoru deyir ki, zərərlə işləyən qurumların asıllığını aradan qaldırmaq üçün qiymətləri qaldırırıq. Yəni, əslində maraqlıdır ki, Azərqaz niyə zərərlə işləyir? Söhbət bundan gəlir. Sokarın nümayəndəsi deyir ki, biz zərərlə işləyirik. O, elə şey ola. Sokarın... dünyanın deyir, hər yerində bunların məhsələri var. Dünyada Pakistandan tutmuş, İsveçrədə görmüşəm onların zapravkalarını, nə bilim, Gürcistanın özündə, bəli. Moldoviyada, nə bilim, dünyanın, Avropanın bir neçə ölkəsini görmüşəm. Necə ziyanın işləyirik? Sən nefti qazı satırsan, özdə... Ucuz satmasın axı, sən satırsan nə qədər qazanız qazanırsan, o nə deməkdir? Əhali adi bir vətəndaş 30 qəpik telefon pulu olanda 30 qəpikdən söhbət, 5 qəpikdən söhbət, telefonu kəsilir. Doğrudur, bəli. İşığın 1 qəpik, 2 qəpik, geçən də biz ödəyirdik, işıq pulu, yəni ki, vaxtında ödəmədim, yəni qabalcının, işığı kəsdilər. Qazı da eyni, yəni ki, o nə deməkdir biz ziyanın işləyirik? Ziyanın işləyir çünki məmurların gedək villaları yoxlayaq, 10 min manatdan borcları var, ayı 10 min. Sadə vətəndaş hər bir kommunal haqqını normal şəkildə ödəyir. 100% verir. Özə verməsə axı necə yaşayacaq, bu suyu da olmayacaq, qazı da olmayacaq. Heç kim gəlib deməyəcək ki, bu az təminatlı bir ailədir, şəhid ailəsidir, heç kim ona baxmır. Kestilər, getdilər. Söhbət bundan gedir. Necə ziyanın işləyirik? Ziyanın işləmək olar. Ziyanın bəli, ola bilər ki, metro ziyanın ola bilər işləsin. O ola bilər. Yəni ki, orada səhv olunan bu işığı, mişalsın işığı və s. Bundan qabaq, belə deyə, işçilərin sayı çox idi. İndi bir az təxsi saldılar. Yəni ki, bəlkə də indi ola bilər. Amma başqa sahələr, özdə qaz sektoru, neft sektoru, bu necə ziyanın işləyə bilər? Ziyanın işləyirsə, onda... Üstəlik dövlətdən də dotasiyalılar nə qədər həvil? İndirəm də, yəni ki, bu sahələr ümumiyyətlə ziyanla işləmək mümkün deyil də. Yəni ki, Norveçə baxanda, biz müqayisə edirik daim Norveçdə. Norveç bizim kimi 10 milyonluq əhalisi var. İllər boyu elə neft satıblar və neftin gəlirini, çox böyük bir hissəsini neft fondu kimi saxlayıblar. İndi onların trilyonları pul var həmin fondda. Və normalda sosial yardımlar eləyir vətəndaşlara,
bizim bəzi deməli üzlərimiz gediblər orada yaşayırlar deyirlər. Heç o deməsələr də bu statistika var. Normal yaşayış Norveçdə sosial belə deyək o yardımlar verilir işsizlərə və s. İşsizlik demək olar ki çox belə həmin o 6% bəlkə də ondan da aşağıdır. Yenidirəm. Və neft fondunda yığılan trilyonlar pul var. Ehtiyat fondunda. Ki sabır neyse bir başka şey olsun. Yani ki oradan götürecekler. Ve o kifayet eder. Yani bir, belki de 100 yıl belki de kifayet eder. Eğer bir problem bir de yaransa. Bizim için çok küçük büdcəmiz var. Bir neçə iller ərzində kazanılan pul müqabilində. Bəli, yani ki 10 milyonlu 10 milyon orada da bizde de 10 milyondur. İndi bundan qabaq deyirlər ki müharibə şəraitində yaşayırıq. Biz müdafiə belə deyək o sahəyə ayrılan büdcədən pul gelir. 30%-40%. Şükür Allah'ım müharibə də qurtarıb. Və mən inanıram ki yeni bir bu 2022-ci ildə yeni bir büdcə qəbul olanda yəqin ki bu bütün bunlar hamısı nəzərə tutulacaq. Amma əsas bugün söhbət gedir ki qiymətin qaldırılması və indi hakimiyyət də nümayəndələr deyirlər ki bəli qiymətlər qaldırmışıq amma oktyabrın sərf etməsi birindən təqayyudlar, maaşlar da qalxacaq. Gələn 2022-2023 üçün nəzərdə tutulub, prezident fərman verib, bəli, əhalinin sosial durumunun yaxşılaşdırılmasından bağlı. Siz qaldırdığınız o həmin o dəstək, misal belə deyək, o maaşlar, təqayyudlar qalxır uzaq başı 10%. Elə mən onu soruşacaqdım Fuad bəy, maaşların, pensiyaların müqabilində artırılan əmək haqqı, pensiya, bunlar indeksasiya siyasəti düzgün həyata keçirilir mi? Bu tarazlıq qorunur mu burada? Bundan qabaq da, misal üçün, qiymətlər qalxanda, belə deyək, qiyməti elan edirdi Tarif Şurası, bir aydan sonra dövlət başçısı imzalayırdı ki, biz yeni sosial o şeyi yardımlar etməyə üçün, müdafiə etməyə üçün, yəni ki, maaşlar qaldırılsın. Qaldıranda da 10% qaldırır da. Yəni ki, pensiya alan, təqaüd alan bugün minimal belə desə 250-260 manatdır. 10% 25 manat qaldırır. Düzdür yoxsa 25 manat. O 25 manat axı bu qaldırılan qiymətlər, misal üçün bu enerji, işığın, suyun, qazın. Ödəmir axı tələbatlar. Ödəmir. Ondan başqa ərzaqların pul şey qiymətləri qalxır axı. Özü daimi qalxır. Onlar misal üçün elə gün-gün, hər gün qalxır bir 10 qəpik, 5 qəpik hansı bir və axıda bir aydan sonra yenidirəm. Oktyabrın ayına biz aldığımız oktyabrın əvvəlində aldığımız misal üçün deyə yağın qiyməti 3 manatsa ayın sonunda olur 3 manat 40 qəpik 3 manat 60 qəpik heç bunu heç kim buna danışmır hər gün qalxır bunlar hamısı yenə onu demək istəyirdim ki yəni ki bunların hamısı gedir çıxır gömrüyə gömrük məlumdur ki bütün orada xaricdən gələn mallar bura gəlir gömrükdə tutulan rüsumlar öz yerində çoxdur. İkinci tərəfdən rüşvət. İkinci bir məsələ, vergilər. Vergi çoxdur. Bugün yenidirəm, kiçik və orta sahibkarlar vergidən azad olunmalıdır. Rəqabət olunmalıdır. Onun imkanı olmalıdır ki, o getsin xaricdən gətirsin, bura və sata bilsin. Mən keçən dəvədə başqa kanal edeyim. Mənə imkan verin, mən ucuz benzin bura gətirin Azərbaycana. Ucuz gətirin, baxın, o sokar gətirdiyi bura satılan 95 və ya digər benzinlərdir, biz 1.60-a satılırlar. Mən ondan ucuz gətirəcəm, ucuz satacaq. İmkan yaradılmalıdır, iş adamları üçün imkan olmalıdır. Belə şeylər məşğul olmaq, bizneslə məşğul olmaq. Bugün o xaricdə olan bizim elə dostlarımız, onlar daim mənə zəng vururlar, müraciət edirlər ki, ay Fuad, biz bunu gətirməyəsin Azərbaycana. Filan qiymətə. Oturub kömək eləmək istəsən, hesablayanda bu gömrükdə nə qədər rüşvət istəyirlər, başlayan ki, o mümkün deyildi onlara. Amma təklif verilən o həmin malların, misal üçün, un olsun, buğda olsun, filan başqa şeylər, yəni şəkər olsun, başqa bir insana lazım olanda bir əsas. Çox ucuz təklif verirlər. Fuad bəy, elə mən sizlə razıyam, gömrük vergi siyasəti də düzgün aparılmır. 2022-ci ilin büdcə layihəsindən bağlı ilkin dinləmələrdə gedən məlumatları oxuyursan ki, deməli, büdcə gəlirlərinin
48% səhv etmirəmsə, qeyri neft sektorunu əhatə edir. Evet. Qeyri neft sektoru deyəndə də araşdırırsan, baxırsan ki, bu gömrük rüsumlarından və vergilərdən toplanan daxil olmalardır. Yəni belə götürəndə ancaq neft sektorundan bir də ki gömrükdən vergidən büdcəmiz formalaşır. Yəni ki yenidirəm bu statistika yenidirəm də indi o statistika bilmirəm kim üçün yazırlar ona kimsə də inanır bəlkə də amma hər şey göz qabağındadır. Yenidirəm vaxtı ilə yəni ki o deyirəm o bizneslə məşğul olmuşam yəni ki biraz da təcrübəm də var. Axı 1 manata alınan misal üçün xaricdən gətirilən bura hansısa bir mal rüsumdan hər şeydən misal vergilərdən onun gəlir misal üçün belə deyim maya dərsi çıxır yəni ki işçilərin pulu falan biraz da qoyursan heç mələ gəlir. Bu olsun 1 manat 20 qəpik. Yəni ki normalda 1 manat 30 qəpik. Amma misal üçün onu sat o gömrükdən bura gətirmək üçün deməndə o normal rüsum olsa amma bunun 1 manat 20 qəpik misal olunan başa gələn bir hansısa bir neysə bir mal gətirəndə onu satılıb 5 manata. Niyə görə? Çünki rüşvət olub 1 manatlıq mal bura gətirilən rüşvət olub 4 manat. 4 manat istəyirlər misal üçün belə deyil fərz edək. Ondan qabaq deməli bir pandemiyadan qabaq yenidən bu Amerikada olanda bir belə deyək bir maşın bura gətirmək istədilər uşaqlar. Deməli onun qiyməti 1500 dollardır. Yol pulunu hesabladılar, 2000 gəldilər üstünə yol pulu ilə bu gəmilə gələndə 3500. Nə qədər istədilər gömrükdə 8000. 8000. Çox ciddi sənədləşdirməyə pul tələb edirlər. Çox dəhşətli. Yəni bu maşının qiymətindən gör neçə dəfə bahadır. Yəni yol pulu qoyuram, 2000 qoyuram qarağında. Gör nə qədər rüşvət istəyirlər. O rüşvətdimi, dövlətə keçəcək rüsumdumu? Yox, yox, rüşvət. Dövlətə keçəcək rüsum çox azdır orada. Deməli, baxın Gürcistana. Tam azad bir, belə deyək də, bu iqtisadi bir zona kimi olub Gürcistan. Xaricdən gətirilən maşın bizim pulla cəmi 500 manat qoyulur üstünə dövlətin rüsumu. Və gətirən adam da özü də sürür. Satışa gətirir 500 manatlı belə deyək bizim pulla qoyulsun, gəlir kimi belə deyək. O kifayət edir Gürcistana. Və satır. Niyə görə biz gedib Gürcistana gedib maşın bura gətiririk? Çünki bu imkan yoxdur. İmkan yaradmıyor bu iş adamları üçün. Gürcistanda çox rahatdır. Bəli. Baxın, Daivo şirkətin nümayəndəsi, deməli sahibi, bir 10 il, 10, bəlkə də çox, 15 il bundan qabaq gəlmişdi Azərbaycana. Təklif etmişdi ki, burada mən zavod tikmək istəyirəm, Daivo buraxmaq üçün. Bizimkilər rüşvət istədilər. O deyir ki, mən bura investisiya gətirirəm. Yəni, həmin bu maşınları burada buraxacaq da. Neysə, pul istədilər. Bu, getir Özbekistanda zavod tikdi. Pul istəmədilər orada. İndi bugün Özbekistan dayı bıraxılır, bizimkilər yenə gedib oradan gətirilir, bura satılır burada. Çünki orada ucuzdur. Faktiki olaraq bu gəlmişdi də burada, öz ayağımla gəlmişdi bura. Bir də imkan yaradarız, investisiya qoyardı, həmin o pullar da, onun pulları deyən ki də qazancı dövlət götürərdi, müəyyən bir hissəsini. Fuad bəy, bax, hər kəs kimi sizi də bu ölkədə bahalaşma, rüşvət, korrupsiya narahat edir. Sizin kimi başqa insanlar da bu vəziyyətdən narazıdır. Hökumətin bu siyasətini yürüdənlər arasında bu dövlətdən vətəndaşları narazı salmaq istəyənlər ola bilərmi ki, bunlar bilərəkdən, qəsdən vətəndaşları dövlətdən narazı salmaq istəyirlər? Bilirsiniz, burada... 2-3 il bundan qabaq, deməli, hakimiyyət islahatlara getdi. Bundan dəfələrlə siz kanalda danışmışıq. O islahatlar, yəni ki, başlayanda biz dəstəklədik. Çünki biz dəfələrlə demişdik, illər boyu deyirdik ki, əgər sizdə kadr potensialı artıq tükənibsə, biz müxalifət olaraq, yəni ki, biz partiya olaraq, biz sizə kadr verə bilərik. Yəni ki, istənilən bir sahədə, təcrübəli bir kadrlardır. Getdilər islahatlara. İslahatlar başlandı və bir ara bir müddət keçəndən sonra bəli, biz bu islahatları başladıq görməyə, yəni ki, nə məna görməyə. Ki, deməli, yeni kadrlar, cavan kadrlar gəldilər, güya 3-4 il bilirlər və s. Bizə dedilər ki,
Görürüz ki, Avropada okuyup gelip daha da yaxşı isteyecek. Köylü memurları işten çıkarttılar. Kimisi həbs etdilər ki, bu vuruş əsas bunlardır, problem yaradan. Ama bakın, təyin edilən bu yeni kadrların bəziləri elə demək olar ki, həmin yolla getdilər. Yeni klinikanın rəhbəri, yəni ki, cavan kadrıdır, gələcəyi də elə parlaq olmalı idi. Çünki dedilər ki, Avropada, xaricdə oxuyub və s. Bəli, neynə tutdular? Rüşvət. Yenə də həmin bu rüşvət. Sənin neyin çatışmırdı? Sual vermək lazımdır həmin bu adama. O boyda klinikanın sənin rəhbərisən. Sənin neyin çatışmırdı? Sən əgər palataları pulla satırdınsa, da mənim sözüm yoxdur. Da. Sən bütün belədiyədə o şeyi pozmuşsan. Yəni ki, mənəvi tərəfini deyirəm, o Hipokrat andı vermişsən, onun deyirəm, bu, və ümumiyyətlə, məmurun sənə axı dövlət başçısı işlət göndərə demişdi, axı biz köynələrin işlərini yolla gedmiyoruz. Axırı belə olacaq. Deməli, islahatlar birincisi axıra qədər gedməyib. İslahatlar hələ ki yarımçıq qalıb. Burada mən dəfələr bunu demişəm. Hələ ki köynə belə deyək, o məmurlar deyilən, köynə kadrlar deyilən bir belə deyək, ordu var. Baxmayaraq ki kimisi işdən çıxardıblar, başqa bir vəzifəyə qoyublar və yenilər. Bunların mübarizəsi gedir, hələ ki davam olunur. Və yenilər gəlib hələ ki normal belə deyək, otura bilmirlər. Vəzifələrdə normal iş görə bilmirlər. Çünki bu yeni təyin olunan bir gəncin deməli bir yeni bir belə islahatçı bir gəncin yanına mavin kimi həmin bu köhnə kadrlar göndərilir və yaxud da ki artıq orada oturublar. Və bu adamlara deyirlər ki başqa addım ata bilməzsən, başqa nəsə şey edə bilməzsən. Yəni ki, sənə çox şey deyiblər, amma nə aydın? Amma bu işi görməlisən. Və yaxud da ki, ümumiyyətlə bu işi görməməlisən. Ona görə mən yenidirəm, bu bütün sektorlarda, bütün yəni ki, nazirlikdə olan köhnə kadrlar değişilməlidir. Təfəkkür değişilməlidir. Yeni insanlar, həqiqətən yeni insanlar gəlməlidir ki, olsun xaricdə oxuyan, olsun burada işləyən və yaxud da ki, burada təhsil alan normal təfəkkürlü insanlar gəlməlidir. Yəni ki, dövlət olan, dövləti başa düşən, dövlətin siyasətini başa düşən insanlar gəlməlidir. O pulun dalınca yox, yəni ki, o korrupsiya yox. Onların pul, birinci növbədə pul, yəni ki, də belə deyil, bunlar düşünür. Yəni ki, onun dalınca qaçmaq lazım deyil. Amma sən normal bir məmur ol. Sən necə ki Saakaşvili ilə gəldi Gürcistanı bir il ərzində Gürcistanı gör necə düzəltdi. Yəni ki bütün məmurlar gəlin baxın vətəndaş orada bir şikayət edir yoxsa yox. Vətəndaş çox gözəl bir şey yaradıb orada. Onlarda onların nə qazı var, nə nefti var, nə başqa necə şey. Doğru, elə bir təbii sərvəti yoxdur. Amma baxın necə indi bu gün orada iqtisadiyyat. Biraz suyu var və salam. Sadə getdi. Yəni ki, amma baxın, Saakaşvili orada necə düzəldi. Bir dənə də vətəndaş bir problem yaranmıyor burada. Şirkət açmaq istəyən gedib şirkət açır. O xaricdən də buna qabalı gəlirdi. Xaricdən necə gətirmək istəyirsən, problemsiz gətirirsən. Satırsan, iş görürsən. Baxın da, yəni ki, müqayisə edir. Heç Ermənistan demirəm. Yəni ki, məmur bilməlidir ki, elə yox ki, misal üçün, bax, bugün məhkəmələr gedir də məmurların, icra başçıların ki, 100 milyon yeyib qoyub harasa gizlədib, onun da ki 30 milyonu qaytaracaq büdcəyə və misal üçün 10 il yox, 4 il oturacaq. 4 ildən sonra da ki biraz da pul verəcək, il yarımda aşağı salacaq, çıxacaq. Deyəcək ki mən artıq o problemi ödəmişəm, yəni problemsiz çıxmışam. Ah adamam mən, belə çıxır yəni ki. Belə yox. O 100 milyonu hamısını ödəməlisən. Elədir bölüm. Hətta mülklərə də müsadə olunmalıdır. O heç, əlbəttə ki, mülklərə də müsadə olunmalıdır. Hər şey, yəni ki, harada, hansı bank, xaricdə bankda... Bağlaşmanı cəmatın cibindən çıxmaqdansa elə məmurların əmlakını müsadə edib əvəz etmək lazımdır. Mən keçəndə sizin dediniz, yəni ki, bunların pulları biz yığsa, bəlkə də büdcənin bir 3-4 illik biz büdcəni toplaya biləcəyik. Hətta ehtiyat fondu da biz pul qoyacaq ki, yəni ki ehtiyat fondu bir, nə bilim, 1 milyard, 3 milyard orada. Yəni bunları hamısını axara qədər bu islahatları axara qədər etmək lazımdır. İslahatlar
Mən yenə də qayıdıram öz fikrimə ki, əgər yenə də kadr potensialı varsa da, çox təmiz, çox belə işi bilən müxalifətdə kadrlar var, öz işini bilən kadrlar var. Yəni ki, bugün təkcə bizim partiyanın yox, digər partiyadır, mən misal kimi çəkə bilərəm. Ona görə yenə deyirəm, icra başçısı qoya bilmirsiniz, icra başçısı müavini kimi qoyun. Hansı nazir qoya bilmirsiniz, nazir müavini qoyun. Baxın bizim kadrlarımız necə işləyəcək. Və işləyə bilməsə sözsüz ki, biz tutun, basın, yəni ki, deyirəm ki, bax, bu da müxalifət deyirdi, 30 ili yaxın deyirdi ki, bizim kadrlarımızın, baxın kadrları nə görür. Bizimkilərdən 5 qədərdir. Amma bizim kadrların, hər halda mən Liberal Demokrat Partiyasının adından deyirəm ki, bizə təklif olunan və biz təklif edən kadrların hamısı normal və təmiz işləyəcək. Çox sağ olun Fatih Bey, təşəkkür edirəm. Siz sağ olun.